İcazəvizlə Əziz Hanım, qardaşımızın adını əvvəlləşdirmək istəyirik. Bu ayın inşallah 27-sində adı gəmiyə qoyulacaq. Palmalinin prezidenti Mübariz Məsimov şəhid Pəncəli Teymirovun ailəsinə zəng edib, bu barədə şirkətin sözçüsü Fidan Quliyeva görüntü paylaşıb. Növbəti gəmimizin adı məlum oldu. Xüsusi təyinatlı qüvvələrin əfsanəvi döyüşçüsü Pəncəli Teymirov. Bugün Palmalı şirkətlər qrupunda istismara veriləcək növbəti gəminin adlandırılması ilə bağlı toplantı keçirilib. Magnolia tankeri qəhrəman şəhidimiz Mahir Kəşfiyyatçı sözün əsl mənasında işğalçı Ermənistan ordusunun qorxulu yuxusuna çevrilən Pəncəli Teymirovun adını daşıyacaq. Allah köməyiniz olsun, Allah sizə can sağlığı versin, həmişə Allah tərəfindən şad xəbər eşidəsiniz. Çox sağ olun. Əllərinizdən öpürəm. İclas zamanı Palmalinin prezidenti Mübariz Məsimov gəmi kapitanı Elmar Səlimova son tapşırıqlarını verib. Gəmidə şəhidimizin güşəsi yaradılsın, Pəncəli Teymirovun adını layiqincə daşısın, gəmi heyəti Azərbaycanlılardan ibarətdir. Ad dəqiqləşdirildikdən sonra Mübariz Məsimov şəhid Pəncəli Teymirovun ailəsinə zəng edib deyə Fidan Quliyeva qeyd edib. Qardaşımızın məkanını cənnət eləsin, Allah sizə səbir versin. Ancaq şəhidlik hər kəsə qismət olmur, o zaten Allah...